Salam, bugün sizə autizm xəstəliyi haqqında danışmaq istəyirəm. Autizm nədir? Autizm, başqaları ilə ünsiyyət qurmağı çətinləşdirən və maneə törədən beyin pozğunluğudur. Əsasən, həyatın ilk 3 ilində ortaya çıxır. Autizm uşaqlar öyrənmə çətinliyi çəkirlər. Autizm xəstəliyi oğlanlarda qızlara nisbətən daha çox rast gəlinir. Autizm uşaqlarının çoxunda zəka geriliyi görünür. Zəka səviyyələri normal olan autizm uşaqlar da vardır. Ümumiyyətlə, autizm uşaqlar ətraf dünyanı dərk etməkdə çətinlik çəkirlər. Autizmi yaradan səbəblər bugünə qədər məlum deyildir. Hamilə zamanı fol duşusu qəbul etməyən qadınların uşaqlarında autizm xəstəliyi daha çox rast gəlinir. Sitomegalovirus, toksoplazmoz infeksiyalarda autizm xəstəliyi riskini artıran faktorlardandır. Autizmli uşaqların çoxunda zəka geriliyi görünür. Zəka səviyyələri normal olan autizm uşaqlar da vardır. Ümumiyyətlə, autizm uşaqlar ətraf dünyanı dərk etməkdə çətinlik çəkirlər. Autizmi yaradan səbəblər bugünə qədər məlum deyildir. Hamilə zamanı fol duşusu qəbul etməyən qadınların uşaqlarında autizm xəstəliyi daha çox rast gəlinir. Sitomegalovirus, toksoplazmoz infeksiyalarda autizm xəstəliyi riskini artıran faktorlardandır. Autizm xəstəliyinin əlamətləri bunlardır. Autizm uşaqlar başqa uşaqlara qarşı maraq göstərməzlər, ünsiyyət qurmazlar, başqa uşaqlarla oynamazlar, göz təması qurmazlar, səbəbsiz gülərlər və ya ağlayarlar, adını çağıranda reaksiya verməzlər, deyilənləri eşitmir kimi davranarlar, istədikləri əşyaları barmaqlarıyla göstərməzlər, oyuncaqlarla oynamağı bacarmır, başqa uşaqların oynadığı oyunlara maraq göstərməzlər, sözləri təkrar-təkrar söyləyərlər, öz aləmində olurlar, yellənirlər, fırlanırlar, əl çarlırlar, quş kimi uçma hərəkətləri edirlər, qeyri-adi səslər çıxarırlar, uzun müddət bir nöqtəyə baxırlar, hisslərini ifadə edə bilmirlər, sözləri təkrar-təkrar söyləyirlər, işığı yandırıb söndürürlər, soyucunun qapısını açıb bağlayırlar və bu hərəkətləri dəfələrlə təkrarlayırlar. Əksər hallarda valideynlər uşaqların bu hərəkətlərini uşaqların kaprizləri kimi qiymətləndirirlər. Əgər sadalarının bu əlamətlər uşaqlarınızda müşahidə olunursa, qısa zamanda həkim müayinəsindən keçməyi